Vagif Bayatılı Öner'in şiirleri esasında. Tenha ulduz altında. Burla burla gelen qədim yolun döngəsini ondan ötürü yaratmısan Tanrım. Dərdimizin lap çoxdan itirdiyi bir adamın doğma dərdinə qayıtmağını qəfil görək. Onun uzaqdan yavaş-yavaş yaxınlaşmağına dözmərik yəqin. Hər nə olur olsun, birdən olsun, hətta ölümün də birdən gələninin az olur əzabı.
yürek burla gelen bu yolun döngəsində bir vaxt qəfil göründüyü tək necə qəfil yox olur dərd. Gedər o dərd bizdən uzaqlarda, ayak yalın, baş açıq, gəzər dərd, gəzər dərdi sevən, dərddən ötürü ölən aşiqləri, dərdlə dolu bir ağır arabaya qoşulub, onu darta, dizi ilə, dırnağı ilə yerəşəndə, çiyinləri suluqlayanda, ciyəri pörşələnəndə, ancaq onda, canı birazca rahat olan aşiqləri gəzər o dərd. Heç yerdə axtarma, heç bir vaxt, heç bir zaman bu dünyada olmayacaq dualardan da uzaq, qanadlı, yalquzaq bir daxma var. Tutun onu, uçurun mənə sarı, saraylar sizin olar. O tək qanadlı daxmanı tutun, ulduzların arasından uçurun mənə sarı. Sizin olar dirək göğsünün iri gözlü, uzun kiprikli ulduzları. Sizi sürün mənə sarı o yalquzaq eşq dağını. Uçurun, elə belə uzaqdan baxmağa, bu dünyada doğma nə var hamısına baxıb, torpaq sümbülü bağlayan tək, göz yaşı bağlamağa. Ayak yalın, baş açıq bir uşaq, hər gecə üşüyə döyür qapımı, döyür. Uzandığım yerdən görürəm ağlamağını onun, qapını yaralı disiyle vurmağını görürəm. Açmaram qapını. Bugünəcən mən açdığım qapıdan keçib, getdiyi yerə çatmayıb heç kəs, deyəsən. Bilirəm, mən açan qapıdan keçsə, sabahdan dünyanın ən ağır dərdi gözləyirəm. Doğma dərddir gecə yarısı qapımı döydürəm, qan çəkən kimi, dərdin doğması da çəkir adamları. Ağırlardan, ağarırdan, böyük dərdlərdən bağıra, böyük oğullar doğulur. Böyük oğullar doğulan gün, böyük oğulların boyuna biçili, dar ağacları da doğulur. Doğulur dar ağaclarının körpə meşəsi, doğulur böyük oğullar. Doğulur, böyüyür, balaca körpə cəllatlar, balaca körpə dar ağacları, böyüyür, böyük acılıqlar. Balaca dar ağaclarına dırmaşa, böyüyür, balaca körpə cəllatlar. Ancaq gözünə döndüyüm, ağrısını aldığım böyük adam, baxmır qanuna yazıya, baxmır aclığa, qəzaya,
baxmır fələyin qurduğu min kələyə, oyuna. Doğulur, doğulan kimi də bələyini doluyur biləyinə, kəfənini doluyur boynuna. Eyni qapını döyür, eyni talihli adamlar. İnsan özü bilmədən, uşaqlıqdan beləcə can atır bədbəxtliyə. Biz gedirik, talihimiz qalır. Talihimiz qalır bizdən sonra gələnlərə. Dəyişən insanlar da ancaq talihlər qalır. Musa ilə İsa'dır, İsa ilə Məhəmməd. Ancaq yeri dəyişir talihlərin. Bu bir qarışıq yuxudur. Heç kəs bilmir kimin talihi, kimin talihi ilə dayanıb. Yüzünü görməyəcəklər. Yüzünü görmədiyimiz adamlar döyür talihimizin ağır qapılarını. Kimə? Hamısı qapını açmışıq. Bilmirik biz özümüzdə. Açdığımızı sandığımız qapılar, bağladığımız qapılardır bəlkə. Dünya səndən bezəndə, sən də dünyadan bezib, fit çala-çala gəzib, indirərsən başını, yorğun arğın dizinə, bir uşaq əlləri toxunacaq üzünə. İndirərsən başını, böyük dualar üçün bu balaca əllərə, böyük antlar içməyə, günahlardan keçməyə, indirərsən başını. Haqq qapısını açmağa qanatlanar mələyin, bəlkə də bağışlandı günahın, qəbul oldu diləyin. Ancaq yenə söykəyərsən başını bir uşaq əllərinə, saxlarsan göz yaşını bir uşaq əllərindən. Qonşu toyuna 4 hasar o yana oynayan uşaq. Bir gül yarpağı altında, gül yarpağı şəklində yazılır alın yazın. Qonşu toyuna 4 hasar o yana oynayan uşaq, çıx yarpağın altından. Ay sənə baxır. Təzəcə yağışdan çıxmış göy üzü. Günahkarlar göyə üz tutub and içməyib hələ. Ay sənə baxır, çıx yarpaq altından, yağışdan sonraki göy üzü kimisən. Qonşu toyuna 4 hasar o yana oynayan uşaq. Divar dibində bitən ağac kimisən, divar dibində dayanan adam. Dua eləmə daha, odur bax, bizdən qabaq, Allahın ətəyində də ölür dualar. Divara söykənən adam.
Divarın köksünde gülle yerisən. Birazdan söykəndiyin yerdən bitəcəksən divara. Bitib çıxacaqsan, baxacaqsan oradan. Allah gələn yorğun yola bənzəyir üzün. Divara söykənən adam. Əlimi qoyum divarının çiyninə. Baxım divarının göyünə. Divarın vaxtı görünmədi. Bəlkə mən baxanda duan görünə. Bu anda bir kimsəm yox, uşaqlığımdan başqa. Bir kölgə ver mənə Tanrım, ölümdən başqa. Bir kölgə ver, bir sözün kölgəsini ver, heç olmasa yaşamağa. İnsan tək düşünən, yetim it kimi tənhayam Tanrım. Kölgə vermirsən, heç olmasa kölgəndən bir qara şam ver. Ağ ışığını görmədik, heç olmasa yandıraq, yaşayaq qara ışığında. Tikanlı ucu hasarların üstündən atılıb gələn tək, illərin üstündən atılıb gəlir başı kəsilmiş atlar. Qan fışqırır atların kəsik boyunlarından. Məni qorumaq üçün dövrəmdə elə dayanır başsız atlar. Bir damla qan da düşmür üstümə. Mən bizi tanıyıb olur. Bir tanrı bilir. Bəlkə hələ də uşaq qalmağından tanıyıblar. Bəlkə o vaxtdan indiyəcən canımda gəzən doğma qorxudan tanıyıblar. Yerin, göyün, suyun tanımadığı başsız atıllar gəzir dünyanı. Ayaq üstə yatır atlar, başsız atlıların yuxusunu. Tikanlar, kollar didir yaxasını. Yəqin bilirlər, bir zamanlar təkcə mən ağlamışam onlar üçün. Yəqin bilirlər, təkcə mən qalmışam o atları düşünəm. O atların son xatirə şəklərindən. Əllərində, bellərində gəzdirirlər məni. Gözləri yox baxalar. Qulaqları yox eşidələr. Burunları yox qoxlayalar. Məni necə tanıyıb olar, bir tanrı bilir. Bəlkə tanımaq nə gözdən, qaşdandır, nə boydan, boğumdandır. Tanımaq ancaq Tanrıdandır. Tanrı
anasını tanımayan adamların əllərindən, tapdağından, dırnağından qorumaq üçün məni aşıb gəlir onlar illəri. Başım boynu vurulmuş bir atın çiyinlərində, boynu vurulmuş atın düşüncəsi beynimdə, ağrısı canımda. Əvvəl-axır anamız torpaq çəkir, canımızdan bütün ağrıları. Ancaq gedib ayağıma can, geriyə qaydır bu ağrı. Torpaq da götürmür bağrını. Deyir, insanoğlu, adam ovalası, məndə dözüm qalmayıb daha, biraz yumşalt bu ağrını. Sonra ötürərsən mənə, sən məndən dözümlüsən. Özündən dözümlü sayırmış məni torpaqda. Əvvəl-axır anamız torpaq çəkir bütün ağrıları, lakin gedib ayağıma can geriyə qaydır bu ağrı. Torpaq da götürür bu ağrını, deyir insanoğlu, məndə dözüm qalmayıb daha, biraz yumşat bu ağrını, sonra ötürərsən mənə, sən məndən dözümlüsən. Dostlarım da bu fikirdədir, tanır da. Çəkdiyim bəlalardan hələ ölməmişəmsə, düz fikirləşirlər demək. Demək, çox dözümlüyəm mən. İnanmırsan. İnanmırsan, inanma sevgiye. Yoktu sevgi. Ancak bir zaman gelecek. Hara geçsen göreceksen. Duyacaksan, sevmeyenler hamısı tekti. Tekti, tenhadı bu dünyada. Tekti, tenhadı. Yalnızdı. Bir günde özüne tek tenha kalınca göreceksen ulduzların içinde bu dünya kimi, ışık kimi, zulmet kimi sen de tenhasan, yalnızsan, teksen. Bax onda bakmayacaksan hamıdan az sevirlər səni, hamıdan çox sevəcəksən. Sevgi alacaq səni. Atacaq səni, çırpacaq güllərə, tikanlara, eşqin gücündən tikanlar güllərdən yumuşaq gələcək sənə. İndi sevmədiyini bilmədiyin tək onda da sevdiyindən xəbərin olmayacaq, amma hamıdan çox sən sevəcəksən. Sevəcəksən, görəcəksən bir zamanlar özün tək tənha olan tək, indi də sevgin qəmin əlində, qəmin qəfəsində, qəmin içində, kamanca tək. Tək, təkdir. Tenhadır, yalnızdır. Mən səni dünyada hamıdan çox sevə də bilmərəm. Sevmək də istəmirəm. Çünki bütün yalandan sevənlər hamıdan çox sevirlər. Mən səni sakitcə, yavaşca sevmək istəyirəm. Sevmək istəyirəm Tanrıdan yazılan tək. Bir balaca quş öz balaca yuvasının küncünə qısılan tək. Sevgi sevgiyle dert unutulur. Unutulacaq bütün sevdalar. Unutulacaq bütün nəğmələr. Unutulacaq, unutulmaz hər nə var. Ancaq mən səni hər bahar yenidən sevmək üçün yenidən unudacam. Ən gözəl xatirədir, ən azı göz yaş tək udulur. Udulur, unudulur.
Sevgi sevgiyle, dert dertle, insan insanla, İsa Məhəmmədlə unudulur. Çox şey bilirik bu dünyada, boş şeydir. Unudulacaq hamısı. Hər bahar unutduqlarımız tikana aşıq, səyə sarmaşıq şəkildə çıxacaq zamandan. Ancaq torpaqdan, dağdan, daşdan çıxılmış tək görünəcəklər bizə. Ən solğun çiçəklər, ən işıqlı ulduzları sevəcəklər yanında. Baharı unudulmuş çiçəyin, hər şey unudulur. Gəl bu nəğmə unudulmamış, oynayaq bu nəğmənin havasına. Neynəsəm hamısı boş şey, çıxıb getsəm inanma, 1 il, 5 il, 1000 il sonra qayıdacağam. Səni elə sevirəm, 1000 il sonra torpağımla qısqanacaq torpağımı. O kız doğulan gün, anasının son nefesinde, el uzattı kızına sarı, eli değdi Tanrı'nın eteğine, gitti eli Tanrı'nın eteğinde, gözleri yaşta, o körpenin bir kesi kalmadı Tanrı'dan başka. Tanrı da bakıp bakıp, onu da gördü, gören kimi de kızlığa götürdü. O mübarek akşam, karanlığın en sirli yerinden uçup geldi 3 melek. Birinin elinde güzgü, ikisinin elinde şam. Şam ışığında körpe bakıp güldü güzgüye. O kız büyüdükçe büyüdü, büyüdükçe unuttu, şamları da, güzgünü de. Ancak kadar olmadı, ara gedirdi sağ kız, yine o 3 melek gedirdi onun dalınca. Birinin elinde güzgü, ikisinin elinde şam. O mübarek güzelin adına tökülüp geldi elçiler. Bir gece yarı ömründe ilk defa güzel kız yuyurdu kişi köyneklerini. Qəfil söndü ışıqlar, yine uçup geldi 3 melek. Birinin elinde güzgü, ikisinin elinde şam. Kız baktı güzgüye şam ışığında, titretme tuttu kızı, güzgüden ona bakırdı, tezece boylu olmuş anası. Son nefeste o kızın nəvələri dayanmışdı başucunda, iller ağarmışdı saçında. Uçtu son nefesi de, yine sessizce uçup geldi 3 melek. Birinin elinde güzgü, ikisinin elinde şam. 2 şam ışığı, 2 bacı parmağı tek bağladı kızın gözlerini. Güzgüde kaldı son nefesi. Öz uçup gitti anasının kucağına, çattı baktı, gördü anası da öz anasının kucağında, lap körpece uşaktı. O da anasının kucağında, ondan da körpece uşaq. Sen deme ölmek, qayıtmakmış tezeden anaların kucağına.
minillerdi bu yeryüzünde. Davalar az kalır. Gözyaşları tek birbirini haklasın. Allah saklasın. Ağlayıp kurtarmamış köhne davanın soykasın. Təzə dava gelir. Minillerdi meyitlerin arasında bir uşaq oynuyor. Kanı kesmeyen yarasıyla. Yüzünde uşaqkən ölenlerin yüzündeki ışık. Biraz bu dünyanın ışığı. Biraz o dünyanın ışığı. Min illərdir dünya öyrəşənmir meyitlərin arasında oynayan uşağa. Başlayırlar qorxa-qorxa uşağa qəbir qazmağa. Ancaq nə qədər bastırırlar yenə gün ışığı tək. Qəbrin üstündə qalır min illərin uşağı. Uşaq da tüpürür davanın üzünə. Bir dəfəlik baş qoyub öpdüyünüz, gözünüzə təpdiyiniz nə varsa hamısını dağıdın. Dağıtdığınız nə varsa hamısına and için. Ya da yığın bu biçarələri bir dəyirman çərxinin başına, çörək adına. Adını hərlədib öldürün. Çərx başına gəlməyənləri gözəl-gözəl yalanlarla sərlədib öldürün. Ya bir sıçana qalasan, ya bir baykuşa qalasan, min illərin davası, ya da min illərin uşağını al qolların üstə, bəlkə bağışlanasan. Bağışla qardaş. Sən nəsə danışırdın sultanlar, şahlar haqda. Sonra nə danışdın, nə dindin. Bağışla. Bağışla deyən asmışıq səni. Heç olmasa indidir. Bilək günahın nədir? Yolcu ayaq saxla, yaxşı bax. Elə bilmə. Elə bilmə ancaq dar ağacı yellənəcəkdir, yellənəndə bir uşaq. Gördüyün dar ağacı deyil, dərd ağacıdır. 4 mövsümdə dərd gətirər. Yellənəndə insan deyil, göz yaşıdır. Göz yaşı aslanda dartınıb oxşayır insana. İnsan aslanda dartınıb göz yaşına oxşayan tək. Nəyə oxşayırsan oxşa? Oxşama sən Allah. Oxşama göz yaşına qardaş.
bəlkə də yoxdur dar ağacı, kəndir gözündən sallanır, Tanrının əlindədir kəndirin sonucu.